Ağsaçlar, Bəxtiyar Vahabzadə. Əzəmətli bir binanın qarşısından hər keçəndə dayanıram. Gizli bir hal doğur məndə. Bu binanın duruşunda nə hikmət var? Çoxdur onun qarşısında mən tək ayaq saxlayanlar. O məktəbdir. O anadır. O şuurlar çırağıdır. Dünyaları dəyişdirən pak əməllər ocağıdır. Hər daşında, kərpicində mənim min bir xatirəm var. Bunu ancaq duya bilər bu hissi ilə yaşayanlar. Bayaqdandır heykəl kimi dayanmışam öz yerimdə. O qayğısız uşaqlığım gəlir durur gözlərimdə. Bir zamanlar oxuduğum sinfə baxır, baxıram mən. Xatirələr baş qaldırır ürəyimdə. Ah, bu sinif mənim kimi neçəsinə həmdəm olmuş. Hər bucağı yadımdadır, kim deyir ki, unudulmuş. O lövhənin qarşısında dayanaraq aram-aram, azmı əzbər şeir deyib öz-özümdən xoşlanmağım. Ay havada uçan durna, bizi qoyub qaçan durna. İndi belə bir ayrılıq məqamında inləyərək cingildiyir qulağımda bu misralar, musiqi tək. Kimsə bu dən boylanaraq baxır açıq pəncərədən. Tanıyıram onu, dostlar. O ağ saçlı qadını mən. Baxıb məhçul bir nöqtəyə xəyalam o dalmışdı. Ah, o mənim müəllimim nə qədər də qocalmışdı. O ki, onda cavan idi. Lakin yenə o cavanlıq itməmişdi. Gəlin, dostlar, biz düşünək bircə anlıq. Onun əziz cavanlığı yoxdursa da bugün onda. O yaşayır mənim kimi yüz cavanın kəmalında. Mən qanadsız bir quş idim. Açdı mənim qanadımı. Yazmağı da o öyrətdi mənə, dostlar, öz adımı. Ona biraz dincəl deyə yanaşanda unutmaram. O həmişə bu sözləri pıçıldardı aram-aram. Hər bağbanın öz əkdiyi ağacından yediyi var, ona bütün zəhmətinin acısını unutdurar. O ağarmış saçlardakı qüdsiyyətin mənası var. O yazdıqca əlindəki təbaşirdən qopan tozlar ağartmışdı saçlarını. Sanki onlar qarlı qışdı. Xeyr, mənim ağ günüm üçün onun saçı ağarmışdı. Bu haqq işə getmiş onun ömrünün də cavan çağı. Şərəflidir el yolunda qara saçın ağarmağı.